Özellikle Şam'da Karabağ'ın strateji cihetten en mühkem ve en faal noktasına getirdik. 1993 yıl iyulun 23'ünde Ağdam işgal olundu. Ermənistanla Dağlı Qarabağ arasındakı strateji əhəmiyyətə malik Laçın mayın 18-də işğal edilib. 1992-ci Kəlbəcər artıq soyulma məruz qalmışdı. İşğal birdən oldu. Döyüş zamanı General Mayor Taşimo Polat kahramancasına ön katta şehit olmuştu. Paytaxtda orduya dəstək aksiyası keçirilib. Akşam saatlerinde şehit olmuş hərbi qulluqçularımızla vida mərasiminə toplaşan yüzlərlə insan işğal edilmiş ərazilərin azad olunması. Orduya dəstək şüarları ilə Bakının müxtəlif hissələrində yürüyüş keçiriblər. İyulun 14-ü Bakı şəhərində keçirilmiş yürüyüş və toplantı Azərbaycan xalqının öz dövlətinə, ordusuna və Ali Baş Komandanına bir daha tam dəstəyini nümayiş etdirib. Təcavüzkar Ermənistan anlamalıdır ki, Azərbaycan xalqının səbri sonsuz deyil və o, heç zaman ərazilərinin işğalı ilə barışmayacaq.
sərhədlərində Ermənistan silahlı qüvvələri geniş miqyaslı təxribatlar törədərək cəbhə boyu zonada yerləşən Azərbaycan ordusunun mövqelərini və yaşayış məntəqələrimizi iri çaplı silahlar, min atanlar və müxtəlif çaplı artilleri qurğularından intensiv atəşə tutublar. Azərbaycan ordusunun komandanlığı tərəfindən qoşunlarımızın bütün cəbhə boyu əks hücum əməliyyatına başlaması barədə qərar verilir. İl 28 sentyabr saat 00:00-dan Azərbaycan Respublikasının bütün ərazisində hərbi vəziyyət elan edilsin. Bugün Azərbaycan ordusu öz torpağında Azərbaycanın ərazi bütövlüyünü koruyur, müdafiə edir. Hərbi vəziyyət dövründə saat 21:00-dan saat 06:00-dək komendant saatı tətbiq edilsin. Ermənistan işğalçı dövlətdir və bu işğala son qoyulmalıdır və son qoyulacaqdır. Ermənistan silahlı qüvvələrinin törətdiyi geniş miqyaslı təxribatın qarşısını almaq üçün ölkə üzrə internetin verilməsi məhdudlaşdırılıb. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Brifingdə açıqlanıb ki, bəzi torpaqlarımız işğaldan azad olunub. Azərbaycan ordusu Cəbrayıl şəhərini və rayonunun bir neçə kəndini işğaldan azad etmişdi. Erməni terrorçularının gecə mülki əhalini raket atəşinə tutulması körpələrin gələcəyini, valideynlərin isə arzularını əlindən aldı. Füzuli şəhəri işğalçılardan azad edilib. Füzuli bizimdir, Qarabağ Azərbaycan. Bərdə rayonunun mərkəzi dayanmadan raket atəşinə məruz qalıb. Zəngilan şəhəri və ətraf əraziləri işğaldan azad olunmuşdur. Postu qorumağa çalışan Xudayar sinəsindən güllə yarası alır. Lakin döyüş meydanını tərk etmir. Son damla qanına qədər döyüşür. İkinci dəfə isə boğazından güllə yarası alır. Bununla da müqəddəs şəhidlik zirvəsinə ucalır. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Dönülə bülbülə çəmən yaxşıdır. İnsan kimlə ləzar vətən yaxşıdır.
Şair sorma vətən nə də yaxşıdır. Adın gəncə kimi dastana döndü, dastana döndü. Şair sorma nə də vətən yaxşıdır. Adı gəncə könlüm dastana döndü, dastana döndü. Artık bizimdir. Büyük fəxarət və gurur hissilə bəyan edirəm ki, Şuşa şəhəri işğaldan azad edildi. Var içində xarı bülbül. Vətən bağı qələbə qoxu. Şuşanın dağları vətən oğullarını salamlayır. Ağdam rayonu erməni qəsbkarlarından azad olundu. Kəlbəcər rayonu işğaldan azad olur. Böyük Rusi ilə deyə bilərik. Füzuli bizimdir. Cəbrail bizimdir. Zəngilan bizimdir. Qubadlı bizimdir. Ağdam bizimdir. Laçin bizimdir. Kəlbəcər bizimdir. Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan. Asan könülləri eşq olsun. Təşəkkür. Dəmir yumruq tamaşası. İndi isə canlı yayımda Dövlət televiziyasında Ali Başkomandan Prezident İlham Əliyevin çıxışına baxırıq.